Which one is one? Levin, give me one. Give me one. Yeah, one. Put it over there. Put it over there. One. No, it's not it, Levin. It's not it, okay? Yellow. Yeah. Yeah, close the lid, please. Well done. Yeah, you can take it. Well done, good job. Put it back, put it back, put it back, put it back. Well done, good job. Brown, brown. Yeah, close the lid, please. Close the lid, please. Close the lid, please. Levin, firstly. No. Firstly, close the lid, please. Close. Please close. No. Please close the lid. Close the lid, please. Yeah. Close the lid, please. Way down. Put it back. Put it back. Put it back. Aferin. Well done. Great job. Yeah, you can take it. Gray. Green. Well done. Good job, cousin. Green. Green. Well done. And then put it back, and you can take it. Another one. Purple. Purple. No, pink. Pink. Yeah, pink. It's a pink. It's a pink. Do you like pink? I do like pink. Selam, sabahınız iyi.
Biz durduk, Lavin kaşasını yedi. Mən indi çay dəmlədim, özüm içəcəm. Biraz Lavinlə aktivitələr etdik. Lavinə artıq çəkirəm. Birincisi rəqəmləri öyrənirik yavaş-yavaş hər səhər yemək yiyərkən. Be careful, Lavin. Watch out, you're gonna fall. Artıq gördüyünüz kimi rəngləmə kitabı, qələmlərdən, karandaşlardan necə istifadə edəcəyini öyrətməyə çalışıram. Hələ ki, tam anlamır, mən ona göstərim ki, bunun içini rənglə, yox, sadəcə, belə deyim, istifadə qaydalarını öyrədirəm. Ağzını bağla, yerinə qoy, sonra yenisini götür, rəngləri götürdükdə öyrədirəm. Hələ ki, tutmağı, maşallah, hiç mən öyrətməmişim, özü elə tutur. Belə, hələ ki, yaxşı gedir, yavaş-yavaş öyrənəcəyik. Bu arada mən yaxşıyam. Keçən vlogda gördüyünüz kimi, həm mən günün gecəsi çox narahat yatdım. Yaxşı olduğumu dedim sizə. Amma yaxşı idim. Gecə yenə də mədə ağrısı ilə oyandım. Amma səhəri düzəldim. Səhəri az ağrılar var idi və yemək yiyə bilirdim. Artıq ürəyim bulanmırdı, çünki yemək yiyə bilmədim həmən günü. Amma bildiyim qədərlə bu yayılıb. Çünki məndən sonra eyni vəziyyəti yoldaş bəy yaşadım. Və Türkiyədə... Türkiyədə olsun, Bakıda, Azərbaycanda olsun, bir çoxlarında, yəni bu mama da dedi mənə, bu xəstəlik var imiş. Xalan qızlar falan hamısı tutmuş. Belə, siz özünüzü qoruyun, günümüzə davam edək. Yatdıq, durduq. Həmin vaxtı yatan zaman çəkmədim. Lavinin çox yuxusu gəlirdi. Bu gecə biraz narahat yatmışdı. Bir dəfə, dünənləri iki dəfə yatızdırmışdım. Bildim ki, gecə yuxusundan uğurlayacağını. Oldu, gecə ayıldı və bəzən ayılır və mızmızlanır, yatır. Amma bir saat, iki saat kimi fırlandı. Gəlir. Hi! Ona görə bugün artıq bir dəfə yatırmağa qərar verdim. İndi durduq, hazırlaşaq, evdə yenə deyəcəksiniz, hər dəfə marketə gedirsiniz, amma keçən dəfə vlogda çox ara oldu. Bəzi əskiklər var, Lavin qatıq peynir çox sevir, onlar bitib, onlarsız. İstini sevmir. Biz gəldik evə marketdən. Yoldaş bəylə benim əllərini yiyor. Burada bir iki stəkən var, çox bir şey yoxdur. Onları yuyacağım, yerləşdirəcəm. Ondan sonra market alışverişi kaydırda da hələ kuniyə gətirmirəm. Yerləşdirəndə sizinlə bir yerləşdirəm. Bugün Lavin marketdə kef elədi. Brownie aldım ona. Yedim. Bu arada Milla gəlib, bir ara yox idi. Keçən dəfə çanaq peynir almışdı. Onu da bəyəndim. Buna nisbətən az duzlu idi. Amma mən bunu daha çox sevirəm. Bu daha kremsidir. Lavinin tostunu hazırlayın. Ən sevdiyi. Dünən peynirimiz yox idi. Yoldaş bəyə gözlədim gəlməyini ki, bir yerdə marketə gedək. Yoldaş bəy deyir, ged marketə, düş aşağıdan al. Amma bilmirəm, belə bir takıntım var. Tək-tək almaq sevmirəm. Toplu şəkildə almağı sevirəm. Yiyin, peynir. Stor, det har vi alltid.
Lavini yatızdırdım. Bayağı da dediğim kimi çox yuxusu gəlirdi bugün. Yayla çorbası bişirdim. Gördünüz, içi istirdim. Yəni o dərəcədə yuxusu gəldi ki, tez-tez yedizdirdim hər şey paketli şəkildə. Yatızdırdım tez-tez də yatdı. 15 dəqiqəyə yatdı. Normalde 35 dəqiqəyə yatır. Market alışverişini yerləşdirməliyəm, amma biraz mayışdım. Lavini yatızdıranda. İncəlim, ondan sonra bir yerdə yerləşdirərik. Durdum, erinmədim, başlayıram. Nəyə? Stajçin salat. Paytaxt salatı eləməyə başlayıram. Ürəyim çoxdan da istəyir, mən çox sevirəm onu. İndi eləyəcəm yavaş-yavaş, neysə baxa-baxa. Ona görə çəkə bilməyəcəm. Yəni standart bildiyimiz paytaxt salatı edirəm. Amma bir dənə fərqli bir şey edirəm, onu da deyim sizə. Kartofları görsünüz, soymuşam. Mən qaynadıb doğramıram. Qaynadıb doğrayanda bir püf nöqtə olsun ki, qaynadıb doğrayanda yapışır bir-birinə. Yəni doğramaq çətin olur. Amma doğrayıram, qaynadıram. Çalışıram çox bişməsin. Yəni tam vaxtında götürəndə həm səliqəli doğranmış, həm yapışmamış, həm də çox pişməmiş olur. Ona görə sizdə kökünə kartofu elə edəcəm. Qalanlarını qaynadıram, doğrayıram təbii ki. Bu formada doğradım. İndi biraz su alacağım. Çox da su dökmürəm. Üzərinə çıxacaq şəkildə qoyacağım. Qaynasın. Deməli, çox böyük bir bazarlıqdır. Sadəcə yenə də aldıqlarımı göstərim. Qaroq almışam. Kamera qaroğun üzərinə qoymuşam. Sonra nişasta aldım. Mən çox sütlaç bişirdiyim üçün istifadə edirəm. Paytaxt salatını həm smetan, həm də mayonez vururam. Levinin aqoşa suyu orada susamışdı, aldıq. Özümə eticin, bundan çay içməyi çox sevirəm. Azər duz, duz bitmişdi. Bunları arazdan etmişik, bravadon deyil. Yenə labine peynir, pınarın. Yeni öyrəndim, bugün daha doğrusu marketdə öyrəndim. İki mərcan var idi, biri belə paketdə, biri qablaşdırılmış formada. Üzərini oxuduqda yeni öyrəndim, nə imiş. Biraz yəni kənd toyuğunu xatırladır. Təbii ki, kənd toyuğu deyil. Tərkibində əslində qeymələ yoxdur. Onunla fərqlənir. Ona görə biz də 2 dənə mərcan toyuq aldıq. Göyərti, biber, yenə kahır, reyhan, soğan, tarxun, pomidor. Bir də balqabaq aldım. Lavinə supunu həm də yuxarıda bişirib verəcəm. Və xiyar, banan, bir də soğan. Bu qədər alışverişimiz. Bir də qatıq. O da soyuducudadır. Sizdə biz demişəm, yenə də deyim, qatıq və peyniri çox istifadə edirik. Millanı çoxdan da yox idi. Bayaq da dedim, siz tapdıq. Bir də qatıq. Bu arada Azərsudun kənd qatığı yenilənib, belə deyildi, üzlük çəkiblər. Bazarlıq bu qədər idi. İndi kartofla kökü qoymuşam qaynasın və keçirəm digərlərini doğranmağa. Və süzdüm. Görürsünüz ki, həm diri qalıb, həm də bu formada rahat bölünür. Bu videoda çoxlu pis nöqtə vermiş oldum. Deməli, mən göyərtini əvvəl yuduğum zaman bəyaz sirkə deyilən sirkə var. Bildiyimiz sirkə yox, bəyaz sirkə. Bu meyvə tərəvəz üçün istifadə olunur. Məsələn, göyərtini və yaxud da meyvəni yuduqdan sonra bəyaz sirkəli suda gözlədirdim. Amma o effekti almadığını öyrəndim, yeni öyrəndim, bacımdan öyrəndim və bacımın da yemək bucuları, gözəl yemək reseptləri verdiyi bir Instagram səhifəsi var. Onu da burada, tam burada yerləşdirirəm. İstəsəniz keçid edib baxa bilərsiniz. Maraqlıdır. Sunuma bacım çox önəm verir. Onun üçün fərqi yoxdur. Tələsir, tələsmir. Hər zaman sunuma önəm verir və səhifədə maraqlı reseptlər var. İndi bacımdan öyrəndim ki, bəyaz sirkə o effekti vermirmiş. Biz də sodadan istifadə etməyə başladıq. Mən göyərtini yudum. Və içərisi su ilə doludur. Bir çay qaşığı soda əlavə edəcəm. Bir 10 dəqiqə, 15 dəqiqə gözlədəcəm. Sonra doğrayacağım. Və hazır. Bugün süfrəyə tək oturmuşam. Tək olacağım. Tadına baxaq.
Çok kötü olup. Çok əzilənlər sevmirəm. İçində dediyim kimi kartofdur, tərəvəzlər hamısı dənə-dənə qalsın sevirəm. Mən yeməyimi yiyeyim. Sizlər də bura kimi izlədiniz, sizə çox sağ olun. Hər zaman deyirəm, yenə də deyəcəm. Rəylərinizi oxuyuram, hamısına cavab verirəm. Yazdığınız xoş sözlər üçün çox sağ olun. Çünki bundan əvvəlki vlog ona görə gec gəldi ki, əslində çəkmişdim vlogu, sadəcə xəstə olduğum üçün editləyə bilmədim. Ona görə biraz ara uzandım. Videonu bəyəndinizsə bəyənməyi, kanalıma abunə olmağı unutmayın. Öpürəm sizi, hələlik.